Dəyərli həmvətənlərim, sizin hər birinizi salamlayıram. Bu gün sizə Ramanda məktəbin düz arxasında 22 nömrə məktəb Ramanın Gülçülükdə 4 sot yarımda 4 otaqlı, bir dənə balkon letni mətbəxli belə bir evimizi təqdim edirəm əziz dostlar. Qiymətimiz də 68 min manatdır. Bax bura bizim qonaq otağımızdır. Qazı, suyu, işığı 24 saat fasiləsizdir. Həyətini göstərəcəm. Əsl kənd həyatıdır. Bax bir dənə gəl. Bax bura bir otaq. Otaqlar 4-ün 5-ə, 5-in 5-ə, nə bilim maşallah olsun. O ölçə tutardır. Gəl bir dənə növbəti bir yataq otağımız göstər. Evimiz yerdən kürsülüdür. Görürsünüz otaqlar necə işıqlıdır, hələ işıqları yandırmamışıq. Bir dənə növbəti yataq otağını göstər. İstilik sistemimiz İran tecidir. Wi-Fi xəttinə qədər çəkilib. Yaşayışlı ev olub, sadəcə olaraq orada mətbəx hissəsi. Restavrasiya olunub. İndi isə çıxıb satışa. Bu bura letni mətbəx kimi nəzərdə tutulub. İstəsəz buranı bir dənə qəşəng istipol eləyərsiniz. Onsuz da evin kombi xətti yoxdur çəkəndə. Hamam sanuz tam təmirli göstər zəhmət olmasa. Buranı da istipol eləyin. Buranı da qonaq otağı sala bilərsiniz və yaxud da yenə dediyim kimi letni mətbəx yayda oturub yeyib içməyə. Evimiz yerdən harasa bir 3-4 daş kürsülüdür. Bax belə gözəl bağ hissəmiz mövcuddur. İstəsəz əgər burada da ikinci bir evi tikib satmağa və yaxud da kirayə verməyə tam yararlıdır. Üstü də paket damdır. Start qiymətimiz 68 mindir. Real alıcıya da inşallah endirim olunacaq. Sağ olun, var olun.